taktım bana. Kaçmış ama evden. 3-4 saattir. Müğənni Sevda Yahyayeva uzun müddət sonra görüntü yayımlayıb. Sənətçi ikinci dəfə ana olduqdan sonra yaradıcılığına fasilə vermişdi. Nəhayət evdən çıxa bildim. İlk əvvəl Faiq Sücəddinovla görüşdüm. Yeni mahnılar dinlədim. İki mahnı təqdim edəcəm. Oradan sonra isə alış-verişə gəldim. Evdən 3-4 saatlığa qaçdım ki, işlərimi görüm. Uzun müddət sonra evdən çıxmaq başqadır. Adama qəribə gəlir deyə Sevda bildirib. Qeyd edək ki, Zakir Bayramov adlı şəxslə ailəli olan Sevdanın 2 qız övladı var. Adama qəribə gəlir. Uzun müddətdən sonra evdən çıxmaq bir başqadır. Salam. Əməkdar artist Rəşad İlyasov, həyat yoldaşı Gülnarə İlyasova ilə Düşən Pullar şousunda iştirak edib. Cütlük yarışmada 100 min manat uğrunda mübarizə aparıblar. Onlar cavablandırdıqları bir suala görə 5 min manat qazanıblar.